Göygöl rayon sakini Məmmədov Şahin Şakiroğlu tərəfindən redaksiyamıza şikayet məktubu daxil olub. 2016-cı il aprel döyüşlərinin iştirakçısı olduğunu bildirən şikayetçi Məmmədov Şahin Hürriyet TV vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət ünvanlayıb. Əziz Hürriyet TV tamaşaçıları, biz də şikayetçinin bu müraciətini sizin diqqətinizə də çatdırırıq. Cənab Prezident, sizə təşəkkür edirəm ki, Göygölün başçısını işdən azad etdiniz. Mən Məmmədov Şahin Şakiroğluyam. 2016-cı il aprel döyüşlərinin iştirakçısıyam. Fəxri fərmanla təltif edilmişəm. Ehtiyatda olan baş leytinantam. Müəllim işləyirəm. Sizdən bir tək xahişim var. Xahiş edirəm, baş prokuror tapşırıq verin ki, Arif Seydovun qanunsuz əməllərini araşdırsınlar. Ona belə rahatlıqla getmək yoxdur. Həbs olunmalıdır. Bu qədər malın mülkün necə qazandığının hesabını versin. Ən əsası mənə qarşı 2014-cü ildə etdiyi hərəkətin hesabını verməlidir. Hünəri də varsa verməsin. 14 ildir Göygölə ağalıq edən icra başçısı Arif Akifoğlu Seydov həbs olunan icra başçısı William Hacıyevin yerlisi və ən yaxın dostudur. Odur ki, elə onun yanına həbsxanaya getməlidir. Çünki otqatdan tutmuş, xalqa çatacaq kartlara qədər, örüş sahələrinin zəbdi, hektarlarla torpaq işğalı filan Göygöl əhalisindən qan utdurub, xalqın cibinə girib. Onun mənə bəlli olan ailə varidatını sizinlə bölüşüm, sizlə tədbir görüm. Göygöl şəhəri Hummer küçəsi ev 69A ünvanında mənzil. Səbuhi Hacıyev küçəsində ev 112 ünvanında mənzil. Göygöl rayonu Aşıqlı kəndində villa. Aşıqlı kəndində daha bir mənzil. Toğanalı kəndində dəbdəbəli bağ evi. Rayonun Hacıkənd və Mixaylovka kəndlərində mənzillər. Göygöl rayonunda qardaşı Marif Seyidovun idarə etdiyi Malqara firması. Göygöl xəstəxanasının qarşısında yerləşən aptek. Göygöl Topal Həsənli kəndində qaladı bir restoranı. Göygöl rayonunda məkan və elit çay evləri, Daşkəsəndə və Göygöldə torpaq sahələri və yaylaq yerləri, Gəncə çay hövzəsində 3 iri göl, Göygöldə fəaliyyət göstərən Əminə marketin şərikliyi, əvvəllər Koroğlu mehmanxanası fəaliyyət göstərirdi, yandırıldı, sonra isə Arif Seydov sahibləndi. Göygöl şəhəri köhnə poliklinika binası, Göygöl şəhəri köhnə uşaq bağçası, Göygöl şəhəri köhnə evlər idarəsi. Bütün bunlar Arif Seydova məxsusdur. Arif Seydovun qardaşı Marif Seydovun adına Bulaq Sahibkar müəssisəsi fəaliyyət göstərir. Aşıqlı kəndində 2 hektardan artıq fərdi ev tikintisi üçün olan torpaq sahəsi də Marifə məxsusdur. Şəhərin özündə yaxın qohumlarının əldə etdiyi Aşıqlı, Mixaylovka, Toğanalı kəndlərində hektarlarla torpaq sahələri, yaşa obyektləri və mənzillər də mövcuddur. Arif Seydovun övladlarından biri oğlu Sabir Seydov Daxili İşlər Nazirinin inzibati xətalar üzrə inspektorudur. Bakıda mənzil və mülkləri var. Azyaşlı digər oğlu Samir Mercedes-Benz Gallenwagen 010 25 BD005 dövlət nişanlı Niva BMW markalı avtomobillərin sahibidir. Cənab Prezident, sizdən xahiş edirəm. Arif Seydovun belə rahatlıqla getməsinə imkan verməyin. İmkan verməyin ki, digərlərinə də görk olsun. Korrupsiya qarşı apardığınız bu mübarizə uğurla yekunlaşsın. Prezident İlham Əliyevin sərəncamı ilə tutduğu vəzifədən azad edilən Göygölün icra başçısı Arif Seydov ən çox narazılıq edilən icra başçılarından olub. Mətbuatda vaxtaşırı onun barəsində tənqidi yazılar da dərc edilib. Yeni Sabah Aza istinadən xəbər veririk ki, Arif Seydov həm də Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin villasını yerlə yiksan etməklə yadda qalıb.
Bu hadisə 2011-ci ilə təsadüf edir. Həmin vaxt yayılan məlumatda iddia olunurdu ki, Elmar Vəliyev Göygölün Toğana kəndi ərazisində yerləşən Cənnət Bağı restoranına məxsus torpaq sahəsində 3 mərtəbəli yay rezidensiyası tikdirib. Cənnət Bağı restoranı isə tikinti maqnatı kimi tanınan iş adamı İsfəndiyar Axundova məxsusdur. Elmar Vəliyev tikintini Göygöl rayon icra hakimiyyətinə xəbər vermədən həyata keçirib və İsfəndiyar Axundovu da hədələyib ki, bu barədə bir kəlmə belə danışmasın. Amma müəyyən vaxtdan sonra Arif Seyidov məsələdən xəbər tutur və Elmar Vəliyevlə arasında ciddi problem yaranır. Elmar Vəliyevlə mübahisə edən Arif Seyidov sözü gedən 3 mərtəbəli tikilinin sənədsiz inşa olunduğunu bildirir və bu barədə ona xəbər verilmədiyinə irad tutub. Elmar Vəliyev isə ona kobud cavab verib və bundan sonra Arif Seyidovun göstərişi ilə Elmar Vəliyevin Toğanadakı 3 mərtəbəli villası darmadağın edilib.